بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين. أما بعد، deməli əziz müsəlmanlar, bir neçə vaxt bundan öncə, deməli canlıyam dərsimiz oldu və belə bir sual gəldi ki, İmam Hüseynə əza keçirmək, əzadarlıq etmək olarmı? Təbii ki, cavab olaraq dedi ki, olmaz. Nə Peyğəmbər sallallahu aleyhi və səlləm, nə onun əhl-i beyti, nə sahabələr öz zamanlarında şəhidlər üçün belə mərasimdə keçirməyiblər. Bir dənə də belə bir dəlil yoxdur. Onlar nə sinə döyməyiblər lütbədənə, nə zəncir döyməyiblər kişili qadınlı, nə başlarını yarmayıblar qılıncına, nə özlərini, övladlarını, istər kişi, istər qadınlar olsun. Küçələrə belə çıxmayıblar kişili qadınlı, belə yürüşlər eləməyiblər, zəncir vura-vura, nə bilim, artıq əski sözlər deyə-deyə, nə bilim, palçığa bürünməyiblər və s. və s. Yəni o şəhidlərin keçirdiyi o şeylər sanki özlərinə tətbiq eləməklə bu şeyləri eləməyiblər. Peyğəmbər sallallahu aleyhi ve sellem eləməyib, əhl-i beyti və sahabələri eləməyiblər. Dinimiz də hər bir şeyi bəyan edib, Allah həmd olsun. İstər yas mərasimləri olsun, istər məişət işləri olsun, hər bir şeyi kişinin qadın münasibətindən tutmuş, hətta ayaq yoluna gedilmək ədəblərini belə bu dinimiz belə bizə öyrədib. Deməli, o vaxt Peyğəmbər sallallahu aleyhi ve sellem zamanında dindən olmayan şey bugün dindən sayıla bilməz. Bunlar hamısı bidətdir, xurafatdır, şəriətdə heç bir əsli yoxdur. Kim iddia edirsə, qoy dəlil gətirsin. Bugün də onu da, yəni bu dərsi işləndən sonra bir nəfər kommentin altında müəyyən şübhələr gətirdi ki, güya əhlüsünnə mənbələrində buna icazə verən dəlillər var. İnşallah bugün də biz bu dəlilləri oxuyaq və görəcəksiniz ki, bunlar şübhələrdir, batil olan şeylərdir. Heç birinin əsası yoxdur və Allahın izniyle bugün bunların batil olacağını görəcəksiniz inşallah. Deməli, bu Rafizi müəyyən şübhələr atıb, deyib ki, baxın, əhlüsünnə mənbələrində buna icazə verən dəlillər var. Gəlin bu şübhələri oxuya, Allahın izni ilə batil olduğunu görəcəksən. Deməli, gətirir ki, Tarixul İslam kitabı. İmam Zəhəbin tarix kitabıdır. Bu birinci şübhə. Deməli, Hicri qəməri 352-ci ildə İmam Hüseyn üçün edilən əzadarlıq başlığı belə qoyub. Zəhəbi öz tarix kitabında bu əzadarlıq haqqında belə yazır. Hökümdar Muizzi Dəvlə əmr verdi ki, insanlar bazarları, şirniyyatları, şirniyyat xanaları, şirniyyat yerlərini, aşbazxanaları bağlasınlar. Və əmr verdi ki, bazarlarda əza bayraqlarını assınlar. Həmçinin qadınları, saçları, başları dağınıq halda, saçları, başları dağınıq halda və ağlayan halda küçələrə çıxartsınlar və qadınlar da üz gözlərinə vursunlar. Bununla da İmam Hüseyn üçün matəm qursunlar. Bu zaman Bağdatda birinci dəfə idi ki, əzadarlıq mərasimi keçirilirdi. Tarixul İslam kitabından gətirir. Güya ki, dəlildir. Deyirik ki, burada heç bir dəlil yoxdur. Bu şübhədən başqa bir şey deyil. Birinci, hökümdar Muizzi Dövlə. Bu kimdir? Bu, Buvayh İbni Fənə Deyləminin övladlarından, üç oğlundan biridir. Bunlar 301-ci ildə Əl-Həsən İbni Əli, Əl-Ətruş ləqəbli, Əl-Həsən İbni Əlinin əli ilə İslam'a girirlər Şiyə məzhəbində. Şiyə olaraq, rafizi olaraq İslam'a girirlər və bunlar da bir çox yerləri öz əsarəti altına alırlar. İstər Fars bölgələri olsun, yəni bu Buvayh ailəsi, istər Həmədan, Təbristan, həmçinin Əhvaz tərəfdə, yəni bunların hökmranlığı olur. Yəni bunların nüfuzu olur və Abbasilərin də o vaxtki dönəmi, Abbasi xilafətinin çox zəif bir dönəmi, acınacaqlı dönəmi olur. Ölkədə özbaşınalıq, xaoslar çox baş verirdi. Ona görə də bunlar da bu şeydən istifadə edirlər, bir çox bölgələri ələ alırlar və həmən dönəmdə xilafətin də başçısı olan Əl-Müstəkfi Billə, o vaxt xəlifə idi, Abbasi xəlifəsi, artıq ayaqlaşır, məcbur olur bunlarla ayaqlaşmağa və bunlar da sonunda Bağdada girirlər. Bağdada paytaxt olur. Xilafətin o vaxt paytaxt olur və artıq bunlar Bağdada girirlər və xəlifə də bundan ayaqlaşır və bunlara artıq dövlətdə bir çox vəzifələr verir. Artıq bu Buvayh ailəsinin dövlətdə, Abbasi dövlətində nüfuzu olur. Və bu dövrdə Abbasilərin bu Buvayh dövrü adlandı, necə tarix kitablarına gedir. Bu dönəmi ən zəif dönəmdir. Abbasi xilafəti üçün ən zəif, ən acınacaqlı dönəmlərindən biri olur. Bu üçüncü dönəm, üçüncü dövrdür. Buvayh ailəsinin idarəçiliyi olan dövrdür. Və bunlar da o qədər yəni, nüfus sahibi olurlar ki, dövlətdə. Həqiqətə dövlət idarə edən elə bunlar olurdu. Məsəl üçün, bunlar istədiyi vaxt xəlifəni devirə bilirlər və kimi istəyib gətirib qoyurlar, yəni Abbasilərdən. Kimsə xoşlarını gəlməyəndə bunlara qarşı çıxanda, həmən onu devirərlər bir çox bəhanələrlə, sanki bu ailəsinə qarşı xəyanət etdiklərinə görə, onlara qarşı sui-qəsd etmək istədiklərinə görə və s. Bu cür bəhanələrlə və ya türklərlə birləşib onlara qarşı çıxmağına görə, elə rafizlərin o vaxtdan türklərlə ədavəti var, müsəlmanların əhlüsü ilə. Nə isə deyir, onlarla yəni, göy əlbir olub,
xüsusi qəsd eləməsə, bu cür bəhanələrlə həmişə xəlifələr devirirdilər. Və Əl-Müstəqbillah də bunlardan çəkindiyinə görə bu boy ailəsi ilə artıq ayaqlaşmağa başlar və bunlara dövlətdə vəzifə verir. Və Muizzi Dövlədə buna da bu ləqəbi verib, Muizzi Dövlə. Digər qardaşlarına İmadü Dövlə və Ruknu Dövlə. Üç qardaş olur, hər əsindən bir ləqəb verir. Yəni, dövləti idarə edənlər, yəni bu dövlətin əsası, dövlətin sütunu, buna da bu izə Dövlə ləqəbini verir, həmçə əmirlərin əmiri ləqəbini verir və həmr edir ki, hətta pul vahidlərini belə bunların adları qeyd olunsun. Hər bir halda bu onu göstərir ki, bu Buvayh ailəsinin o dönəmdə Abbaslərdə böyük bir nüfuzu var idi. Və xəlifə də bunlardan çox çəkinir, çox qorxurdu. Bu da adi bir şey, təbii haldır. İndiki dövrdə də belə baş verən şeylər də adi bir şeydir. Deməli, bu insan da Muizzi Dövlədə nüfuz sahibi idi və xəlifə bunlardan qorxurdu. Buvayh ailəsi idi bunlar. Deməli, Rafizi şiələr idi. Və bu da bu işin keçirilməsi əmridir. Muizzi Dövlə. Təbii haldır, şiədir, Rafizidir, bunu eləyəcək. Burada heç bir dəlil yoxdur sənə. Gətirməyin ki, bu əhlüsünlə mənbələndir, bunu icazə verir. Bu dəlil deyil. Bunu sizlər eləmişsiniz. Əhlüsünlə sizlərə qoşulmayıb. Hətta 351-ci ildə, bundan bir il qabaq, 351-ci ildə Muizzi Dövlə əmr verir ki, məscidin qapılarına yazılsın ki, Allah Muaviyə lənət eləsin, Allah Fatimədən Fədəki alana lənət eləsin, Allah filan kizə lənət eləsin, yəni sahabəyə qəsd edirdi. Bu da onu göstərir ki, bunların nüfuzu var idi və Bağdadda da şiələr də var idi. Baxmayaraq ki, şiələr olsa da, əslində, əksər əhali, əhlüsünün olsa da, ümumi xilafətdə, lakin o dönəmdə şiələrin üstünlüyü var idi, nüfuz sahibləri idi, dövləti idarə edirdilər. Və bunlarla bu cür əmir verməsi təbii şeydir. Əhlüsünlə bu şeylərə qoşulmurdu. Əlhəmdülillah, əhlüsünlə başını, gözünü açıb, qadınları küçələrə çıxıb, sizin kimi bu mərasimlər keçirməyiblər. Bu nedənlər? Şiələr rafizə olub, əmri verən rafizə olub və bunu da həyata keçirənlər rafizlər olur. Bu küçələrə çıxanlar da rafizi şiələr olub. Burada heç bir dəlil yoxdur. Bu, əslində, təlbisdən, hilədən başqa bir şey deyil. Əhlüsünnə mənbəsinə bəli gəlib, İmam Zəhəbi tarixi bir hadisəni qeyd edib. Burada hansı dəlildən danışa bilərsən? Məgər tarixi hadisələr dəlildir? Dəlil Quran, sünnə, icmadır. Quran və sünnədən dəlil gətirib deyim, hə. Sonra bu dəlilə baxaq, səhidir, zəifdir və s. Lakin burada heç bir dəlil yoxdur. Bu şübhə batil bir şübhədir. Bu nədənə sizlər olmuşsunuz, sizin qadınlarınız kütələri başı açıq, dağınıq halda çıxıblar, üz gözlərinə vurublar. Bu mərasimi sizlər keçirmişsiniz və sizlərin nüfuzun sayəsində. Və Abbasilər dönəmi də, dediyim kimi, xilafəti 4 dövrdən keçir, dönəmdən keçir. Birinci, onların öz nüfuz sahibləri olduğu dönəmdir. Abbasilər xilafətində Abbasi ailəsi nüfuz sahibi idi, müsəlmanlar güclü idi. Sonra gəlir türklərin dönəminin, türklərin hökmranlığı etdiyi vaxt idi. Yəni, türklər nüfuz sahibləri idi, dövlətdə ordunu idarə edənlər çoxu türklər idi. Sonra gəlir Buvayhlərin ailəsi, Buvayh ailəsinin dönəmi dövrü təxminən 100 il çəkir. Ondan sonra yenə Səlcuqlərin dönəmi. Yəni, Abbasilər xilafətin tarixçilər və bu 4 dönəmə, 4 dövrə bölürlər və ən bədbəxt dövrləri də bu Buvayhin dövrünə düşür. Ən acınacaqlı, ən zəif dövrləri Buvayh ailəsinin dönəminə düşür və bu mərasimlər sizlər keçirmişsiniz. Bunu əhlüsünnə eləməyib, əhlüsünnə bu şeydən uzaqdır, bəridir. Bu cür mərasimlər sizlər keçirmişsiniz. Burada heç bir dəlil yoxdur. Yəni bu batil bir şeydir, batil iddiadır. Bu sənin öz cibindən çıxartdığın bir şeydir. İkinci şübhəsi gətirir ki, sələflər Kərbəla şəhidlərində matəm saxlamağı bidət bilirlər. Öz mənbələrə nəzər salır. Yenə güya bizim mənbədən gətirir. Görək nə gətirib. Deməli, Ət-Təzkirətül Həmduniyyə kitabından gətirir. Müəllifi Muhammed ibn Həmdundur. Deməli, deyir ki, İmam Hüseyn şəhid olanda Mədinə camiatının hamısı öz evlərində bir il növhə deyib əza saxladı. Növhə nədir? Uca səslə hay şüvən qopararaq ağlamağı deyilir. Kərbəla hadisəsinin 2-ci il dönəmində hər cümə günü əzadarlıq edirdilər. Hadisənin 3-cü il dönəmində ayda bir dəfə əzadarlıq edərdilər. Musavvur ibn Məxrəm sonralar Muaviyyəyə qoşulub və Mərvan ibn Həkəm Əməvi xəlifələrindən tanınmamaq üçün niyyətləri bəlli deyil, bu öz cibindən çıxardıb, üzlərini bağlayıb o məclisdə iştirak edirdilər. Yəni bu, belə bir hadisə baş verib Mədinədə. Müsəlmanlar, Mədinə əhli 3 il dalbadal əza keçirirlər, əzadarlıq ediblər, növhə ediblər, yəni uza səslən ağlaşıblar o aşırı günündə. Bunu gətirir Ət-Təzkirətül Həmduniyyə, müəllif də Muhammed ibn Həmdundur. Deyir ki, birincisi, bu kitabı təhqiq edən deyir ki, Muhammed ibn Həmdun bu təxminən 500 neçənci illərdə yaşayıb, 500 neçənci illərdə dünyasını dəyişib, türmədə dünyasını dəyişib, xəlifə içəri türməyə salır bunu. Yəni bu kitab yazandan sonra xəlifə sanki elə başa düşür ki, Abbasi xəlifəsi sanki elə başa düşür ki, bunun dövlətə qarşı etirazları var və s. bu kitab yazmağına və bunu türməyə salır və türmədə də vəfat edir bu insan.
Müəllif qeyd edir ki, daha doğrusu kitabı təhkik edən deyir ki, bu insanda şiəliyə meyilliyi var idi. Hətta öz kitabında Nəhcül Bəlağadan belə mənbələr gətirir. Məlumatlar gətirir, qeyd edir. Bu da onu göstərir ki, bu adamda şiəliyi var idi. Əhlüsünnə heç vaxt Nəhcül Bəlağadan dəlillər gətirmir. Yəni, onun kitabı mötəbər kitab heç vaxt saymayıblar. Bu, rahibizlərin bir kitabıdır, batil bir kitabdır, əsasız bir kitabdır. Öz əleyhlərini bəlisə gətirə bilərik. Məsələn, Nəhcül Bəlağada nə qədər məsələlər var ki, şiələrin öz əleyhinədir. Hər bir halda, yəni, bu kitab bizim üçün mötəbər bir kitab, etimad olunası bir kitab deyil. Bəli. Həmçinin təhqiqatçı deyir ki, burdan həmçinin onun şiəliyə meyilliyin ikinci tərəf hansıdır? Yəni, görürsən ki, birinci əlini kitab yazanda birinci əli və onun ailəsindən başlayır. Yəni, Quran, sünnə və s. şeylər qalıb birinci əlidən və ailəsindən yazılır. Bu da onun görürsə şiəliyə meyilli idi. Yəni, əhl-i sünnə nə əlinin, nə onun əhl-i beytinin kələlərini. Vallahi, biz onları sevirik, şiələrdən də çox sevirik. Lakin əhl-i sünnədə fəzilət sahibləri var. Birinci Əbu Bəkirdir, sonra Osman, sonra Əbu Bəkir, Ömər, Osman, Əli. Tərtibat belə gedir. Və əhl-i sünnə kitablarına nəzər geçsən, görürsən ki, əksəriyyəti kitab yazanda, əgər tərcümə haldan, insanlardan yazanda birinci Əbu Bəkirdən başlayardılar. Sonra Ömərdən, Osmandan, sonra Əlidən və sonra Əhl-i Beytdən, Uhud, Bədir şəhidləri, Uhud və s. Bu belə, yəni fəzilət sahiblərini bu cür tərtibatla qeyd edərdilər. Lakin görsənir ki, müəllif şiəliyə meyilli bir insan idi və bu gətirdiyi mənbəni də şiələrdən gətirib. Şiə mənbələrindən gətirib, Əhl-i Sünnədə səhih isnadla, səhih belə bir şey, tarix kitabında belə bir şey yoxdur. Bu, şiələrdən qaynaqlandığı bir məsələ mənbə idi. Oradan qeyd edib, öz kitabına salıb. Kitab da ədəbi, əxlaqi bir kitabdır. Bu, müəllif özü belə böyük bir alim də olmayıb, tam olaraq tarixçi də olmayıb, ədib olub, yazıcı olub, əxlaq, ədəb, ədəbiyyat babında bir kitab yazıb, bəlağət babında bir kitab yazıb və orada bəzi tarixi məsələləri də qeyd edib. Yəni, belə bir böyük mühəddis, belə təfsirçi, belə bir, nə bilim, insan olmayıb. Adi bir yazıcı olub, ədib olub və xilafətdə müəyyən vəzifə sahib olub, müəyyən işlərdə işləyib. Sonda da belə bir kitab yazır, 12 cilddir. Ədəb, əxlaq babında yaxşı bir kitab sayılır, deyək ki. Lakin deyirik ki, bu kitabda gətirdiyin dəlil deyil. Hətta mədni əhli eləsə bilər, o bəyən dəlildir ki. İnsanların etdiyi nə vaxtdan dəlil olub? Dəlil Quran, sünnə, icmadır. Bunu bir dəfəlik beyninizə həkk eləməlisiniz. Dəlil Quran, sünnə, icmadır. Əgər bu üç mənbədən bir şey gətirə bilmirsənsə, demək gətirdikdə hamısı nədir? Batil bir şeydir. Tarixi məlumatda ümumiyyətlə dəlil ola bilməz. Hər hansı bir insanların edir səhv xətalar heç vaxt dəlil ola bilməz. Bu məsələ ümumiyyətlə hələ mən orasından danışdırır ki, bu hadisə baş verməyib. Bu şiə mənbələrindən gətirdiyiniz bir dəlildir. Öz qaynağınızdan gətirmişsiniz və bunun da heç bir əsası yoxdur. Bu insan şiəliyə meyilli bir insan olub, hətta tam şiə olmasa da meyilliyi olub və kitabında da bunu biruzə verir və oxuyanlar da görər ki, necə təhqiqat edir ki, bu insan şiəliyə meyilli idi. Nəhcül Bəlağadan və digər yerlərdən, mənbələrdən götürsən, görürsən ki, qaynaqlanıb. Bu gətirdiyi mənbə də şiə mənbəsindən gətirib o kitabına salıb. Əhl-i sünnədə səhih olaraq belə bir tarixi hadisə baş verməyib, öz kitablarında bunu qeyd eləməyiblər. Deməli, bu şübhə də belə batil oldu, əlhəmdülillə. Keçək üçüncü şübhəyə. Gətirir, Ömərin Nöman ibn-i Məqrənə görə əzadarlıq etməsi. Başlıqlar bunun cibindəndir. İndi fikir verin, nə gətirir? Deyir ki, Əbu Osman deyir, Ömərə Nöman ibn-i Məqrənin ölüm xəbərini dedim, o əlini başına qoyub ağladı. Burada harda əzadarlıq gedir? Əzadarlıq nədir? Əzadarlıq sizin etdiyiniz bugün xurafatlardır. Bu, Hüseyniyələrdə, Kərbalada və digər yerlərdə etdiyiniz xurafatlardır. Zəncir döyməkdir. Lüt bədənə çırpmaq, əli ilə və ya zəncirlə döymək, başlarımızı yarmağımız, özümüzün, övladlarımızın, qadınlarımızın, nə bilim, qadınların, kişilərin bir yeri küçəyə çıxıb gülüş etməkləri, zəncir vura-vura, sinə döyə-döyə və s. O, Bağdatda baş verdiyi hadisə bundan qoxuduq. Üz gözlərini cırıb, başlarını açıb, üz gözlərini cırmağı. Yəni, bunlar hamısı işin etdiyimiz əməllərdir, xurafatdır. Etdiyimiz əməllərdir. Bu, əzadarlıq budur. Ömər bunların heç birini eləməyib. Heç birini etməyib. Ağlayıb, əlini başına qoyub ağlayıb. Nadir ki, burada bir xəbər eşidib, kədərlənib, ağlayıb. Əlini başına qoyub, bilib, başlayıb ağlamağı. Burada nə əzadarlıqdan söhbət edə bilər? Bu, birinci tərəfi. Deməli, bu başlıq sənin cibindən dömər, əzadarlıq eləməyib. İkinci tərəfi deyir ki, bu əsər zəif əsərdir. Müsənnəf Əbu Şeybədə gəlir, İbn Əbu Şeybə öz kitabında gətirir bunu, bu əsəri. Bu əsər zəif əsərdir. İsnadında, deməli, Əli İbni Zeyd İbni Cədən adlı ləqəbli bir kişi var. Bu da ki, zəif ravidir. Hətta bəzi alimlər bunun şiəlikdə də belə ittiham ediblər. Deyir ki, bunda şiəlik vardır və bunu zəif sayın alimlə adlarını oxusan, sən özün öz aləmində şoka düşə bilərsən, əgər bunları tanıyırsansə. Möhtəmsə, möhtəbər əhlüsünün imamları alimləridir, hədis alimləri. Məsələn, İbn-i Səad öz tabaqatında gətirir. Əd-Dara Qutni, İbn-i Məin, Əl-İcli, İbn-i Əbu Hatim, İmam Əhməd. İmam Əhməd adını olmağı ilə kifayət edir. Oğul atasına deyir ki, atamdan eşitdim ki, bunun haqqında deyir ki, zəifdir və s. güclü ravi deyil. Əbu Zura,
deyiblər ki, şişəlik var bu adamda. Həmçinin İmam Nəvəvi özü də hədis əhlinə görə deyib ki, bu adam zəif birisidir. Həmçinin İbn Ədi, İbn Xüzeym Ən-Nəsəbi, bunlar hamısı əhl-i sünnənin imamlarıdır, hədis alimlərdir, mühəddislərdir. Və onlar hamısı görsən deyirlər ki, bu insan, bu sənədində olan bu ravi zəif ravidir. Deməli bunun zəifdirsə, artıq bunun sözü burada mötəbər sayılmır. Bəli, İbn Hibban misal üçün öz Əs-Siqat adlı kitabında gətirib bir etibar ravi kimi deyir ki, lakin İbn Hibbanın sözündə burada heç bir əsas yoxdur. Çünki İbn Hibban özü mütəsəhhil olub, yəni kimə gəldi, belə deyək də deyib ki, məsələn, Siqat etibarlı ravidir. Onun ki, hədis əhlinə görə İbn Hibban əgər kiməsə etibarlı ravi deyərsə, onun müqabilində digər əksər alimlər əgər desək ki, zəifdir, o zaman İbn Hibbanın sözü götürülmür. Bunu mən əlavə dedim ki, sənin xəbərin olsun. Zaten siz bunu da bilə bilməzdin. Deməli, bu şübhənin heç bir əsası yoxdur. Ömər əzadarlıq eləməyib, əlini başından vurmayıb, yəni bu işləri görməyib. Sadəcə ağlayıb, hətta səhv olsa da belə hesab eləyək ki, səhv idi. Ağlayıb, əlini başından qoyub, ağlayıb. Heç bir şey eləməyib ki, əlini başından vurmayıb, üz gözünü cırmayıb və s. Keçək 4-cü şübhəyə. Deyir ki, Ömərin qadınlara Xalid ibn Validə görə ağlamağa icazə verməsi və özünün də onlara qoşulması. Və özünün də onlara qoşulması əlavəsi sənin cibindəndir. Yenə bunu deyir ki, belə bir şey olmayıb. Oxuyaq. Deməli, Əbu Vail deyir ki, Ömər ibn Xattaba deyildi. Bəni Muğira qəbiləsindən bir dəstə qadın Xalid ibn Validin evində cəm olub ağlayırlar. Bizim bundan xoşumuz gəlmir ki, sənin əziyyətinə səbəb olar. Əgər mümkündürsə, onları bu işdən çəkindir. Ömər də dedi ki, özlərinə vurmayana və fəryad etməyənə qədər, yəni nohə deməyənə qədər, bir-iki qətirə göz yaşı tökməyin heç bir maniyəsi yoxdur. Mən bu əsərin hələ səhih zəif olmağına toxunmuram. Bunu da, deməli, Əl-Müsənnəf əsərində gəlir, Abdurrazzaqın Əl-Müsənnəf əsərində. Mən hələ bu əsərin zəif və səhih olmasına toxunmuram. İnsan ölüb, Xalid ibn Valid, böyük sahabələrdən olub, evinə qadınlar gəlib, yoldaşına, əhl-i beytinə təziyə vermək üçün, başsağlığı vermək üçün və yığışıb ağlayıblar. Nə problem var ki? İnsan göz yaşı töküb ağlayıb, gedib ziyarətinə, ağlayıblar. Elə bir şəxsiyyət ölüb. Biz yad insanların evinə gedəndə, işləyəndə ki, kimsə bir yaxın adamdır, uzaq qohumdur və yaxud da ki, hətta Allah belə adi bir insan olsun, nə qədər bu Qarabağ döyüşlərində, əlhəmdülillah, yəni Allahın izni, yəni şəhid olanlar oldu, inşallah ki, Allah onları şəhidlərdən yazsın. Gedib onlar da biz ziyarət edən görsən, hətta bizə yad olsa, tanımadığımız insan olsa göz yaşı axıdır. Həmçinin elə müsəlman bacılar da gedib o ailələri ziyarət edəndə onlar da orada göz yaşı töküblər. Bu da deyir ki, bir-iki qətirə göz yaşı tökməkdə heç bir problem yoxdur. Madəm fəryad qoparmayacaqlarsa, özlərinə vurmayacaqlarsa, bir-iki göz yaşı tökməkdə heç problem yoxdur. Bu sənin əleyhivədir. Bu gətirdiyin sənin əleyhivədir. Sizin etdikləriniz hara? İndi bunu gətirmişsən əhlüsünnə mənbəyinə. Qoy deyək ki, əhlüsünnə eləyib bunu. Əhlüsünnə mənbələrində əhlüsünnə etdiyi hara? Hələ mən bu məsələnin əsərin zəif və səhih olduğuna toxunmuram. İllərlə matəm keçirirsiniz. Burada harda dəlil var ki, Xalid ibn Valid üçün hər il qadınlar yığışıb belə bir matəm keçiriblər, nohə deyiblər, uca səslə ağlayıblar, üz gözlərini cırıb vurublar, sizin o Bağdadda elədiyiniz rafizlər kimi. Tarix boyu bu işlərlə məşğul olmuşuz. Burada ona dəlil var, cibindən çıxartmışsan bunları hamısını. Yəni, təlbis edirsən, ağladırsan. Ağlayıb da ağlamaq heç kim demir ki, illər boyu deyir ki, min dəfə demiş ki, ağlamaq olar. İnsan kimsə ölürsə göz yaşı tökə bilər. Vallahi, baxırsan, televizora baxırsan nə qədər yəni, Qarabağda da ölən şəhidlər olub. Tanımırıq kimdir, amma göz yaşı axıdırıq. İnsan məyus olur, kədərlənir. Yəni, deyirsən ki, ağlamasınlar. Biz deyirik ki, ağlamaq olar. Bunu hər dəfə demişik, deyirik və deyəcəyik də. Lakin sizin etdiyiniz xurafatları eləmək olmaz. Peyğəmbər sallallahu aleyhi və səlləm ağlamayıb. Anasının qəbrini ziyarət etməyə gedəndə Rəbbi icazə verir. Allah da icazə və getsin, anasının qəbrini ziyarət eləsin. Özü də ağlayır, yanındakılar da ağlayır. Başqa bir sahabənin ziyarətinə gedəndə ağlayırlar, başqaları ağlayır və s. Allah Rəsulu gedib kimsə qəbri ziyarət eləyəndə orada ağlayır, başqaları da ağlayır. Deyir ki, ağlamaq olar, ağlamaq problem yoxdur. İndi gələcək qabaqda sənin gətirdiyin dəlillərindən birində də ki, ağlamaq var, oğlu İbrahim dünyasının dəyişəndə ağlayır. Heç kəs ağlamağa etiraz eləmir, amma sizin etdiyinizə etiraz edirik. Sizin etdikləriniz, o biabırçılıqda, o xurafada heç bir əsası yoxdur şəriətdə. Deməli, bunun da heç bir dəlillə yaxından uzaqdan əlaqəsi yoxdur. Bu sənin gətirilmiş şübhədir, bir təlbis hiləgərlikdir. Deyir ki, bunu cibindən çıxartmışsan bu cür təlbisi. Keçək 5-ciyə. Həzrət Əlinin Muhammed ibn Əbi Bəkir ağlaması. Yenə ağlaması. Ağlamaq olar, qardaş, yenə deyir, ağlaya bilərsən. Ağla, yaxın öldü, bir tanış adam ölərsə, ağlaya bilərsən.
qəlbidir, kədərlənir, hüzünlənir, insan ağlaya bilər. Hələ mən bu əsərin, yəni səhih zəif olduğuna toxunmuram, heç mənbəsini də qeyd eləməmsən. Yazır ki, İmam Əliyə çatır, xəbər çatır ki, Muhammed ibn Əbu Bəkir öldürülür və deyir, ağlayır, təəssüflənir və bunu edərlərə lənət edir. Burada nə var ki, burada əzadarlığa bir dəlil var. Yəni, ey insan, yəni heç bir yazdığın şeyləri copy-paste edib atırsan, heç olsa bir oxu da, bəlkə sənin əleyhivədə biabır olacaqsan. Sənin əleyhivədə bu gətirdiyi şübhələr var, hamısı sizin əleyhivizədir. Burada əzadarlığa aid heç bir şey yoxdur. İnsan ağlayıb, kədərlənib, təəssüflənib. Sizin etdiklərimiz hara? İmam Əliyin etdiyi hara? Əli ibn Əbi Talibə belə müxalifsiz. Bu da 5-ci şübhə. Gəlin, sonda birini də oxuyaq. Misal üçün, burada gətirir ki, öz əleyhinədir, bilmirəm bunu niyə gətirib burada. Deməli, Peyğəmbər sallallahu aleyhi və səlləmin öz övladı İbrahim üçün ağlaması. Yəni, mən nə bilim, vallaha, başqa bilmirəm sənə deyim. Copy-paste edirsən, nəsə oxu da. Yazdığı oxu heç olmasa. Deməli, bu mənbə, deməli, təbii ki, Sahih Buxarı da gəlir. Biz buna etiraz eləmirik buna və əlhəmdülillah, bu da dəlildir bizə, sizin əleyhimizə dəlildir, bizim lehimizədir. Deməli, Peyğəmbər sallallahu aleyhi və səlləmin İbrahim adına övladı dünyasını dəyişir 18 ay tamam olanda olmamış. Əl-qərəz, Peyğəmbər sallallahu aleyhi və səlləm ağlayır, göz yaşaxıdır öz övladını itirdiyinə görə. Bunu görən Abdurrahman ibn Əvf ona belə deyir, ey Allahın Rəsulü, deyir ki, sən də mi ağlayırsan? Övladını itirdi, sən də mi ağlayırsan? Peyğəmbər sallallahu aleyhi və səlləm də ağlaya bilər, bəşərdir. Allah Rəsulü deyir ki, övladını itirdiyinə görə deyir ki, ağlamağım Allahın lütfündəndir. Sonra isə Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurur. Göz ağlayar, qəlb hüzünlənər və biz Allahın razı olduğundan başqa bir şey demirik. Allahın razı olduğundan başqa bir şey demirik. Sizlər nə deyirsiniz? Allahın razı olmadığı şeyləri deyirsiniz və eləyirsiniz. Göz ağlayar, qəlb hüzünlənər və Allahın razı olduğundan başqa bir şey demirik. Həqiqətən biz sənin ayrılığında çox hüzünlük, ey İbrahim. Qutardı, getdi. Ağladı. Nuhə dedi, ucu səslə ağladı, bağırdı mı Allah Rəsulu? Üz gözünə vurdu mu, övladını itirdi. Hanı burada əzadarlığa dəlil? Yəni, sən heç olmasa atdığın şeyi oxuyursan, copy-paste edib atmışsan, heç olmasa atdığı oxu. Gör, burada əzadarlığa bir dəlil var. Qardaş, biz bütün insanlara deyirik. Ağlamaq olar. İnsan göz yaşaxıda bilər. Bu qəlb daşdan deyil, qayadan deyil. İnsan itirdiyi bir yaxın adam üçün ağlaya bilər. Lakin sizin etdiklərimizin, vallahi, şəriətlə, yaxından, uzaqdan heç bir əlaqəsi yoxdur, heç bir. Sən onu demişik. Dedi ki, nə Peyğəmbər sallallahu aleyhi və səlləm, nə əhli beyti, nə sahabələri, ölənləri üçün belə əzadarlıqlar eləməyiblər. Öz dönəmində şəhidlər üçün belə əzadarlıq eləməyiblər. Burada hələ İbrahim öz övladı şəhid olmayıb. Övladıdır, xəstələnib, dünyasını dəyişib, Allah Rəsulü ağlayıb. Bunun dəlil olaraq gətirməyin nə yeri var? Mən başa düşmürəm, sən bunu niyə gətirmirsən ki? Yazdığı, göndərdiyibsə, oxumusan, copy-paste edib atmışsan, oxudun mu heç olmasa? Allah Taala ağıl verib və Allah Subhanahu Taala Quran-ı Kərimdə xitab edəndə, ey ağıl sahibləri deyir, ey səfehlərə axmaqlar demir. Bu Quran, bu şəriət ağıl sahibləri üçün gəlib, nazil olub. Düşünsün, fikirlərsin, tədəbbür eləsin. Sən də atdıqları oxu, fikir ver, tədəbbür elə. Gör, sən nə atmısan, biz nədən danışırıq? Sən nədən danışırsan? Gətirdin ya zəif əsərlər, ya əsassız dəlil, yersiz dəlil və bu dəlil kimi, əsası yoxdur heç bir. Və yaxud da ki, öz mənbələrimizdən özünkülərin etdiyimiz tarix hadisədir, bizimki öz kitabında qeyd edib ki, bunlar belə bir hoqqabazlıq ediblər. Bağdadın küçələrində və s. Hanı dəlil? Dəlil hanı? Deməli, bunun heç bir əsası yoxdur. İnşallah gələn dəhsədə o biri atdığın dəlil şübhələrə cavab verərik Allahın izni ilə. Allahdan səhəm ki, Allah təala eşlənlər üçün faydalı etsin. Subhanək Allahümə və bihəmdik. Əşhədu ən la ilə əst əstəxfiruka və atubu iləyik.